Rusiyanın Saxalin vilayətində güclü yanğın baş verib. RTV xəbər verir ki, bu barədə Saxalin vilayəti üzrə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Qeyd olunub ki, hadisə Poronayski şəhərinin Vostok kəndində qeydə alınıb. Belə ki, 40-dan çox bağ evi və yardımçı tikillər yanıb. Hadisə nəticəsində xəsarət alan olmayıb. Yanğın 2100 kvadrat metr ərazini əhatə edib. İlkin versiyaya görə hadisəyə səbəb yanğınla ehtiyatsız davranma olub. Güclü külək yanğının söndürülməsini çətinləşdirib. Ümumilikdə yanğının söndürülməsinə 21 nəfər canlı qüvvə və 7 texnika cəlb olunub.